Ben bu Şıntır oğlu Şıntır, KGB Kırımgırtısının generalının oğlu, Azerbaycan'ın dırnak arası Samozvanets prezidentine İlhoz Kalkozoviç Komsomolski adı koyanda, komünist Kırımgırtısı adı koyanda dediler, komünist nedir, komsomol nedir? Şimdi gördünüz, artık müşavirelerde, ne bileyim, beynalxalq görüşlerde memurcuklarının eline kalem verir, gazet verir. Kağız parçası verir, deyir oturun orada imitasiya eləyin, güya neyse yazırsınız. Abes, mən deyirəm axı bu İlxoz Kalkozoviç Komsomolski deyim. Dünya sürətlə inkişaf edir. Gedib aldığımız torpaqlarda smart kentlər tikir, dünya şov göstərir. Bunun Oxford'da, Moxford'da, Çoxford'da oxuttuğu məmurlarının da əlinə qələm dəftər verir ki, gedin yazı yazın. Şimali Koreya'da da Kimer Çırmırmır Dıryan, bir de Dırdı Burdı Muhammedov da Türkmenistan'da məmurlarının əlinə qələm verir. Sürətlə inkişaf edirsiniz, yavaş eləyin, bəlkə kolxozunuz uçdu kosmosa, Heydər Peykinin yanına. Bir neçə il bundan qabaq Azərbaycan güclü inkişaf edirdi. Sputnik'a Heydər Peyki göndərirdi. 21-ci əsrdə məmurcuqlarının, yaltaq yultaqlarının, müqavvalarının əlinə qələm dəftər verib deyir ki, Almaniyanın prezidenti gəlib məmurları ilə onların danışdıqlarının hamısını yazın. Orada Alman dili bilən var, yoxsa Gürcüstan prezidenti ilə nə bilim, baş nazir idi, prezident idi, onunla görüşdə qələm dəftər əllərində nəyisə ağıllı göstərmək istəyirlər özlərini. Biyabır olasınız, biyabır olasınız. O məmurlara səslənirəm, siz nə qədər alçaqsınız, gözü kölgəli boğazsınız ki ilhamın qabağında. Desə ki, şalvarınızı çıxardın, orada bir reis striptiz göstərin, dombalaq aşın. İki qat olun, siz də olacaqsınız. Çünki siz hamınız gözü kölgəli dombalaqsınız. Başa düşürsünüz, oradakı o Azərbaycanda İlham Əliyevin məmurlarının hamısı İlhamdan gözü kölgəli və baş aşağıdır. İlham özü də Putinin yanında, Avropanın bəzi ölkələrinin yanında gözü kölgəli alçaqdır. Ona görə də özün artistiyə qoyub. Boyunuzu yerə soxum elə sizin kütləvi şəkildə. Ölün də, ölünü.